İndi isə bir qədər öncə haqqında bəhs etdiyimiz xəbərimizi təqdim edirəm. Belə ki, Fransanın Mül şəhərinin meri Jean Rotner və Turizm ofisinin prezidenti Jean-Pierre Volter Yevlağa səfər ediblər. Qonaqlara rayonun tarixi, coğrafi mövqeyi, sənaye potensialı, müasir inkişafı barədə məlumat verilib. Sonra Yevlağ şəhərindəki Heydər Əliyev mərkəzində Yevlağ və Mül şəhərləri arasında dostluq xartiyasının imzalanması mərasimi keçirilib. Bildirilib ki, xartiyanın imzalanması əməkdaşlığın inkişafına töhfə verəcək. Sonra tərəflər bir-birinə hədiyələr təqdim ediblər. Səfərin sonunda mətbuat konfransı keçirilib.